Çox təəssüflər olsun ki, yenə davam edirik qəza xəbərləriylə. Bakının Nəsimi rayonunda Zəncirvari yol qəzası baş verib. Hadisə Şamaxinka adlanan ərazidə qeydə alınıb. Yüksək sürətlə hərəkətdə olan Mercedesin sürücüsünün idarəetməni itirməsi nəticəsində maşın yol kənarında dayanan taksi sürücüsü Səxavət İbrahimova məxsus Assamat markalı nəqliyyat vasitəsinə çırpılıb. Zərbənin təsirindən Assamat qarşıda olan Mercedesə dəyib və hadisə şahidlərinin sözlərinə görə qəza yerindən yayılan Mercedesin sürücüsü sərxoş və Hadisə zamanı xəsarət alan olmasa da, avtomobillərə ciddi ziyan dəyib, faktla bağlı araşdırmalar aparılır. Bəli, qəza baş verir və bundan da önəmli qəzanın baş verməsinə səbəb sürücünün sərxoşluğu olub. Bu dəfə insan tələfatı baş verməsə də, amma bundan əvvəlki dəfələr...